İmam diyor qeybdədir, imam pərdə arxasındadır. Niyə görə? Bəşəriyyətdə bu müddət niyə verilir? Qədirxum bizə nəyi öyrədir ki, dəyərlərlə yanaşı, dəyərlərə sayğı göstərməyi bacaraq. Dəyərlərə təzim etmədən dəyərlərə bağlanmaq olmaz. Qədirxum günü bəşəriyyət üçün aktualdır ona görədir. Çünki bugün bəşəriyyət, insanlıq, dəyər belə deyək, çağırışları içində çaşqın qalıb. Hamı dəyər deyir, hamı dəyərlərə dəvət edir. Bu bir mesajdır insanlığa ki, bütün mənəvi dəyərlərə münasibət cəmiyyət o zaman yetkinləşəcək ki, bu dəyərləri yaşadan insan pərdə arxasından gələcək. Bizə bu fürsəti niyə görə veriblər? İmam diyor qeybdədir, imam pərdə arxasındadır. Niyə görə? Bəşəriyyətdə bu müddət niyə verilib? Ona görə verilib ki, nəhayət ki, başa düşsünlər ki, dəyərlərə sahiblənməyin yeganə yolu dəyərlərə sahib çıxmaqdır. Dəyərlərə dəyər verməkdir, dəyərlərin qarşısında təzim etməkdir. Və biz bunun hər gün məşqini eləyirik. Biz bir-birimizlə imtihana çəkilirik. Bizim əsas imtihanımız budur ki, məndə olmayan bunda varsa, onda varsa, o birisində varsa, mən ona hörmət edirəmsə, sevinirəmsə, ona sayğı göstərirəm o dəyərə görə, onda mən sağlam adamam, yaxud da mən düz yoldayam. Amma yox, ancaq özümdən dəyərini görəndə başlayıram əsəbləşməyə, qıcıqlanmağa, narahat olmağa. Bu mənim mənəvi düşkünlüyümdən xəbər verir. Günə 1000 rükət namaz da qılsam, mən mənəviyyat yolunda deyiləm. Bax, Qədirxum bizə bunu öyrədir, ona görə də Qədirxum ümumbəşəri bir bayramdır. Qədirxum hədəfinə çatanda dünya abad olacaq.